Azərbaycan televiziyasından da bax bunu çəkirik, göstəririk. Neçə gündür buradasınız? 6 gündür bugün. Hələ 6 gündür burada gecələyirsiniz. Bəs sizin vətənə... Bəli, burada olmayanda harada? Vətənə getmək üçün bəs nə deyirlər? Vallahi demək belədir ki, bu gün gözlə, sabah gözlə, bu gün gözlə, daim ümid də qalmayıb. İndi də son deyilirsinə bu gün aparmalılar. Yenə də bir ümidimiz yoxdur. Aparacaq ya aparmayacaq, bilmirik. Özüm də çox pis vəziyyətdəyəm, görürsəniz. İki dəfə burada balinsiyaya götürüb aparırlar, heç bir şey. Bu dəqiqə gündə bir 8-10 dənə iynə vururlar. Hamısı nə? Ağrı kəsici, ağrı kəsici. Yenə də uşaqlar əlində... Hansı şəhərdən gəlmişsiniz? Odessa şəhərindən. Odessa şəhərindən gəlmişsiniz. Bəli. Uşaqlarla ailə ilə siz? Ailə, ailə. Uşaqlar da burada var, elə mi? 3 uşaq. Yoldaşım özüm 5 nəfərik, bir nəfər də öz uşağımız, belə deyək, yaxın. Deməli, bir ailə ilə uşaqlar, qadınlar artıq bir həftədən çoxdur bu düşərgədəsiniz. Ondan əlavə demək istəyərdim, bizim ən belə bir köməkli olsa, o rəhmətə gedənlərin 4 dənəsi, onun ikisi qardaşımdır, bir qardaşım oğludur, biri bazım oğludur. Odessa'da rəhmətə gedən? Bəli, bəli, Odessa'da o tamurcunda güllələnənlər. Hə. Onun da ikisi burada balinsiyadadır, ağır xəstə. Qalmışıq belə. Bizə dedilər ki, meydinizi görün, keçirə bilirsəniz, palankadan, Ukrayna sərhədindən gətirin, ondan sonrasını biz həll eləyəcək. Onu da biz düzdük, qoşduq öz gücümüzə. Gətirdik ikinci günü bura. İkinci gündən o da belə. Bizi dünən aldatdılar ki, Hələ meyitlər də buradadır. Meyitlər burada, morqdan. Morqdadır. Buradan yola salmaq bəs mümkün deyil. Mümkünlüyü belədir ki, dünən deyildi ki, güya ki, hər bir daha doğrusu 600 dollarda ödəniş olundu ki, bunları aparırlar güya. İkisini apara bilərlər. Bir nəfər də başqa bir şəhərdən gələn meyit var. Onda yenə bir də gördük, axşam öyrəndi ki, bəs nə oldu bu meyitlərdən çıxanı oldu mu meyitxanayla? Cavab gəldi ki, yox, heç biri çıxmadı, hamısı buradadır. Deməli, həmisiniz buradakı o meyitlər, yaralılar da... Hansı meyitimizə görə qalmışıq ki, yəni bunlar da bir yana çıxardıq. Son dayanışım mənim şəxsən, xəstə olsam da nə olsa da, yəni bu meyitləri çıxartmaq. Hansı rayondan siz özünüz? Əslim Kəlbəcər rayonundan. Neçə nəfər rəhmətə gedən var dediniz? 4 nəfər. Onun siftə verilişdə olmuşdu ilk başlanğıcında 3 nəfəri. Bir nəfər də sonradan balinsədə dünyasını dəyişdi. Adlarını deyə bilərsiniz mi onları? İsmailov Rəhim Əloğlu. İsmailov Nemət Əloğlu. İsmailov, İsmailov Azər, iki adı var. Qalib Azər Rəhim oğlu. Salmanov, Cəmal, Mirnəsir oğlu. Bunların hamısı Kəlbəcərdəndir, elə mi? Sizin, bəli, bəli, bəli. Sizin qardaşınız oğullar. Adınız, familiyanız nə idi? İsmailov, Tapdiq Əl oğlu. Bəs səfirliyə müraciət eləmişsiniz mi? Qardaş, səfirliyi nədir? Azərbaycanın nədir? Nazirliyi nədir? İki dəfə qardaşlarım oradan Azərbaycanda Gəncəyə gəlib çəkiliş aparıb bildiyim qədər. Bildiyim birini tam gördüm, özüm baxdım, izlədim. Neçə dəfə Bakıda televiziya çıxıblar. Heç bir nəticə vermir hələ ki. Hələ ki, heç nəticə. Nəticə yoxdur. Amma bununla yanaşı da ailəniz hansıdır? Hansı uşaqlardır burada? Sizin ailənizdən kim var? Ailəm həyat yoldaşım. Buradadılar yoxsa? Bəli, bəli, orada oturmuşuz. Yer çəkə bilərik. Gedək onları da bir çəkək. Hə,